Sənə sualım var, Can, əzizim. Buyurun. Sənə bir sualım var. Amma çox diqqətli ol. Təyyarə səsi sənə nə xatırladır? Təyyarənin bu təlaşı, bu həyəcanı. Nazlı xan, çox uzun illər bundan qabaq olub belə bir şey. Nəsə beynimdə o günləri xatirəsi gəlir. 1998-ci ildə Ərəbistandan 98-ci ildə Ərəbistandan deməli qastroldan qayıdırdıq. Və mən tək qayıdırdım. Ansambl oradaydı, mən tək qayıdırdım. Ərəbistana konsertə getmişdi. Bəli, Ərəbistanda mən işləmişəm, 3 il işləmişəm. Bəli, bəli, konsert. Çox gözəl ərəbcə oxuyur Samirə xanım. Bəli, ərəbcə, farsça. Sağ olun, təşəkkür. Oradan qayıdırdım, deməli, təyyarədə belə bir şey oldu. Biz oturmuşdum, bir də gördüm ki, təyyarə sirkələnir, çox pis sirkələnir. Qoxdum, yaman bərk qoxdum. Ümumiyyətlə, mən təyyarədən qorxanam, amma lap belə, bir də gördüm ki, İçəridən, deyəsən, pilotun yanında texnikdir də, əlində o açar, qayqa açan-açar, ya belə açar. Gəldi təyyarənin içinə keçdi arxa tərəfə. Aman Allah, ürəyim düşdü ayağımın altına ki, əlində açar, bu getdi harasa nəsə düzəltməyə təyyarə. Təyyarə də bir səslər var, xış-xış-xış-xış-xış, belə-belə səs eləyir. Dedim, aman Allah, nəsə olacaq, ay Allah, özün qoru günən bizi, doludur təyyarə. İnsanlar da təlaşladı. Hamı təlaşladı, hamı təlaşladı. Bir də gördüm, bələdçi xanım yaxınlaşdı mənə ki, Samirə xanım, sizi pilot çağırır, mümkünsə ora gələrdiniz. Azərbaycan hava yolları ilə uçurduz? Bəli, Azərbaycan hava yolları ilə uçurduq. O vaxtı bir başqa, tamam başqa bir şirkət idi, adını açıqlamıram. Getdim pilotun yanına, qapı açdı və qayıtdı ki, Samirə xanım, sizdən bir xahişimiz var, biz istəyirik, siz burada mahnı oxuyasınız. Dedim, 100%. Nəsə olub? Axırıncı oxumağıdır. Təyyarə gedir. İnsanları bunlar istəmirlər ki. Axırıncıdır bunlar. İstəmirlər ki, o deyir, təlaş keçir. Da ölür izə də musiqi ilə ölə. İnsanlar çox təlaşa düşməsinlər. İstəyirlər insanları biraz fikirlərini çaşdırsınlar. İndi əlim ayağım əsə-əsə. Mən orada oxuya bilərəm. Gəlib oturmuşam. Niyə göyün qiymətini deyib oxuyarsın? Bələdçinin yanında oturmuşam. Gözümdən də yaş gəlir ki, aman Allah, mənim də həyatım burada bitdi. Samirə xanım, əsə-əsə oxuyandı, biraz da qəli sıxıraq, habibi. Hayır, cavan vaxtından uşaqlarım yetim qaldı. Gözümün qabağına ailəm gəlir. Təyyarəçi, o bələdçilərin belə mikrofonu burada olur axı, belə dörd künc belə mikrofonu yandan tuturlar belə. İndi qızlar tutublar mənə bələdçilər mikrofonu, indi bilmirəm nə oxuyayım. Bir mahnı oxudum yalandan, ikinci mahnı oxudum, üçüncü mahnı oxudum. Oxuyuram mən elə, oxuyuram, oxuyuram. Məsələn, gördüm, cəmat... Göydə iyi, oxu. Göydə bilirsiniz, oxudum. Quru səslə oxuyuruq da təbii ki, onda müşahidə yoxdur. Birisini oxurdum. Samolyot, Baku, Moskva, Uja, Biyemlin, Reis. Onu oxudum, Allaha and olsun. Aha, oxu. Registrasiya, prošla, vzletayim, nakonec. Stüarda sədi, muşka, kukulka. Самолет прямой в облака Летит в салоне самолета Альбала И хорошо, что есть в портфеле водка Русская, ай, баба, брюм
yumka bilkayı salifet ya da çörmeye yıkıra. Es-salam, bak bunu okudum, sonra Karagil'i okudum. Pozitif mahnı oxudum. Ümumiyyətlə. Bir neçə mahnı oxudum. Yəni həmin an samalyot mahnısı yadıma düşdü. Da indi sən qəzadan ölümdən zadan qorxursan. Da təyyarədə nə oxuyasan? Başqa dur mən orada oxumayacağam ki, gəmi gəlir, uzaqlardan gülür ki. Samirə xanım, üzr istəyirəm. Bu samalyot ümumiyyətlə fobiyası olan insanlar var da. Məsəl üçün metroya fobiyası olan insanlar var. Təyyarəyə mən gözümlə dəfələrlə şahid olmuşam. Maşallah olsun. Hündür bir insan təyyarə tərpənəndə başladı qışqırmağa. Var, var. Yəni, o qədər şahid olmuş ki, bu təyyarədə fobiyası olmaq, ümumiyyətlə, həyazan insanı boğur. Həyazan insanı başqa... Nə isə, oxudum, oxudum, gördüm, cəmaat əl çalır. Əl çaldı cəmaat, gəldim, girdim, oturdum yerimdə. Hələ də uçuruq, hələ bir şey yoxdur. Bir də gördüm ki, bələdçi qız gəldi ki, Samirə xanım, sizdən dönə-dönə üzr istəyirik. Sən demə, həmin o hansı kampaniya ilə ki uçmuruq, həmin o kampaniyanın rəhbəri ailəsi ilə orada uçur. Onlar da mənə tanıyırlar, mən onların ailə məclislərində olmuşam. Deyiblər ki, Samirə xanımı çağırın, orada uxsun. Biz də burada təyyarədə musiqin uçaqda, indi keflə uçaq özümüz üçün. Bunlar bunu istəyiblər, mən də elə bilmişəm, təyyarə qəzaya gedir. Belə bunu oxudum. Təzədən getdim bələdçinin yanına, getdim mikrofon, dedim də mikrofon ver, aldım, dedim ki, indi zəhmət olmasa hər əviz 5 dollardan yığın. Verdilər. Vermədilər. Görsən, yerdə bəxt gətirməyən, göldə bəxtardan gəlmiş. Pulumu vermədilər.